Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. COVID-19 pandemiyasının yayılması ve əhalinin sağlamlığının korunması məqsədiyle Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın tədbiq etdiyi karantin rejiminin tələblərini çobud sürətdə pozduğuna görə Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzova töhmət elan edildi. Bu barədə Yeni Sabaha YAP-ın mətbuat xidmətində məlumat verilir. Məlumatda bildirilib ki, tədbiq edilən zəruri karantin rejiminin tələblərinə əməl etməyə, əhalinin sağlamlığına təhlükə yaradan əməllərə yol verməməyə çağırır.